Qadanız alın. Bir dənə gözəl. İndi nə edəcəyik? Müğənnələri bəsf eləyəcəyik. Mikrofonu götürün. Bu söhbətdə qatılın. Aha. Gəlin, o qayçıdan da danışa, qayçıdan. Göstəriləcək və həmin o müğənnələrə aid da belə deyək də tərif də ola bilər və yaxud da necə görürsüz o cürə də onları vəsf eləyin. Gəlsin. İlk şəkil gəlsin. Xalq artistimiz. Buyurun. Başlayaq. Başlayaq dostlar. Nə? Kəsən budur. Buyurun. Sənətini sevməyən sənətkar olmaz, qurub yaradmayan bəxtiyar olmaz. Sənətini sevməyən sənətkar olmaz, qurub yaradmayan bəxtiyar olmaz. Hər kəsi səhnələrdən hər zaman gəlsin səsi. Yüksəkdir intellektual səviyyəsi, yüksəkdir intellektual səviyyəsi. Hansı tamaşaçı ona həvəskar olmaz, sənətini sevməyən sənətkar olmaz, qurub yaradmayan bəxtiyar olmaz. Zili də, pəsi də gözəldir. Vali heyliyir, hər kəsi də gözəldir. Səsi də gözəldir, özü də gözəldir. Sevda xanımın səsi də gözəldir. Özü də gözəldir, səsi də gözəldir. Bir kimsədən sevdaya oxşar olmaz. İşarə eləmə, belə paltar olmaz. Sənətini sevməyən sənətkar olmaz. Qurub yaradmayan bəxtiyar olmaz. Səhnələrdir mənim meydanım, tamaşaçılar olub həmşə heyranım. Əzizimizdir bizim bu Fatya xanım, rəqsi ilə meydan tarımar olmaz. Sənətini sevməyən sənətkar olmaz, qurub yaradmayan bəxtiyar olmaz. Qoşum bu dostuma, bu canıma, işarə ilə zar gələr yanıma. Güvənirəm mən brilyant xanıma, çox güvənirik brilyant xanıma. Güvəndiyim dağ başında qar olmaz, güvəndiyim dağ başında qar olmaz. Sənətini sevməyən sənətkar olmaz, brilyant xanıma kimsə oxşar olmaz. Fikri zaurla qarışırsız, pul kəsməkdən danışırsız, yarışırsız. Eyni kanalda onunla çalışırsız, Elgizlə eyni yerdə çalışırsız. Demə Elgiz zaura həmkar olmaz, demə Elgiz zaura həmkar olmaz. Sənətini sevməyən sənətkar olmaz, qurub yaradmayan bəxtiyar olmaz.
Evlak benim sirdaşımdı. Ben bir ziyok parlak kaşımdı. Karaçkur itibarlı kardeşimdi. Bir adamda o cür itibar olmaz. Senetini sevmeyen senetkar olmaz. Kurup yaratmayan bahtiyar olmaz. Kalan şey efsanedir. O hanıma söyledi kim biganedir. Bizim nasperimizden bir tanedir. Bizim nasperimizden bir tanedir. Her okuyan onunla emkar olmaz. Her okuyan onunla emkar olmaz. Senetini sevmeyen senetkar olmaz. Kurup yaratmayan bahtiyar olmaz. Röya hanım halkın istedadıdır. Özdeki adamımızın evladıdır. Onun sesi zavr gayri adidir. Bir kimse o cürle nəğməkar olmaz. Bir kimse o cürle nəğməkar olmaz. Sənətini sevmeyen sənətkar olmaz. Qurub yaratmayan bəxtiyar olmaz. Tarix səndən yetirməz daha nadir. Dostumuzdur bizim əjdaha nadir. Maral maral da hamıya aşkar olmaz. Maral cəza hamıya aşkar olmaz. Sənətini sevməyən sənətkar olmaz. Qurub yaratmayan bəxtiyar olmaz. Gedirəm zaur məni səsləyir. Hara gedirəm zaur məni səsləyir. Hörmətimi öz rəyində bəsləyir. Bilirsən də məna səni çox istəyir. Bilirsən də məna səni çox istəyir. Hər oğulda bu cür yadigar olmaz. Hər atıya da bu cür yadigar olmaz. Sənətini sevməyən sənətkar olmaz. Qurub yaratmayan bəxtiyar olmaz. Ay qurub yaratmayan bəxtiyar olmaz. İyi
ilk dəfədir Namiq Mənaoğlunu burada tərifləyir. Ömründə üzünə deməyib, nə başına tumar. Niyə bu başa düşəmirəm? Mən İncə Sənət Universitetinə imtihan verəndə beləsi əzab çəkməmişdiniz. Doğrudan nə cəb oğul ata münasibəti sizdə o köhnə vaxtda olanlardan da? Dedim çox istəyir. Mən hər zaman bunu demişəm. Siz də tərifləmədiniz. Zaur sənə çox istəyir. Doğru dedin. Çox istəyirəm. Hər oğulda bu cür yadigar olmaz. Yəni sən çox. Yəni bilirsiniz də mən hər zaman deyirəm mənanı fəaliyyətində sənət yaradıcısı. Yox, mən ondan danışmayın. Niyə oğlun başını hərdən tumarlamırsan və yaxud da bir xoş söz söyləmirsiniz? Yəni o aranızda o pərdə qalın pərdədir. Allah təala görsən nardan nələri nə qədər sıx yaradıb, amma ortada bir pərdə də çəkib. Yəni,